Lavrov deyir. Ermənistan qərbin və Rusiyanın xeyrinə seçim etməlidir. Qərbə doğru getsək, Rusiya kimi düşmən tapacağıq. Rusiyanı seçsək, müstəqilliyimizi və ərazilərimizi itirəcəyik. Bu da Respublikanın məhvinə gətirib çıxaracaq. Bizə Rusiya-Belarus ittifaqına qoşulmağı təklif edirlər. Lakin bu, Ermənistanın sonu demək olacaq. Bunu Ermənistan parlamentinin hakim Mülki Müqavilə Partiyasından olan deputatı Qagik Milkanyan deyib. İrəvan nə bu məsələ, nə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaqla bağlı hələ qərar verməyib. İstisna etmirəm ki, İrəvan indiki siyasətini davam etdirsə, Moskvanın rəhbərliyi etdiyi alyansdan kənarda qalacaq. Hələ hər şey müzakirə olunur. Müzakirədən sonra məlum olacaq ki, biz onları, yoxsa onlar bizi tərk edəcək. Amma hələ vaxt var, çünki müzakirələr davam edir, o bildirib.